Kəşmir əhalisi Birləşmiş Millətlər Təşkilatının vəd etdiyi qətnamələrin ədalətli icrasını gözləyir. Bunu Bakıda keçirilən Kəşmir Həmrəyliyi Günü adlı tədbirdə Pakistanın Azərbaycandakı səfiri Bilal Hayediyev o bildirib ki, Hindistan tərəfindən 10 illiklər ərzində hədsiz əzablara məruz qalmış Kəşmirlilərin vəziyyətinə beynəlxalq diqqətin cəlb edilməsi vacibdir. Tədbirdə həmçinin Hindistanın nəzarətində olan Cammu və Kəşmir barədə ətraflı məlumat verilib. Kəşmir münaqişəsi beynəlxalq məsələdir. Münaqişə 1948-ci ildən bəri BMT Təhlükəsizlik Şurasının gündəmindədir. Beynəlxalq ictimaiyyət isə Kəşmir mübahisəsinin yekunəlliyi üçün BMT qətnamələrinin tezliklə həyata keçirilməsində rol oynamalıdır. Bu münaqişənin sülh yolu ilə yekunlaşması üçün məsələnin gündəmə gətirilməsi çox vacibdir. Çünki bu regionda yaşayanlar uzun illərdir ki, əziyyət çəkir. İki ölkə arasında yeni bir eskalasiya, təhdid, müharibə şəraiti dünyada əmin-amanlıq üçün sarsıdıcı ola bilər.